Realda siz əlilliyi olan şəxslərin hüquqları haqqında qanunla dəyişiklik olunub və hazırda bizdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindəyik və Nazirliyin Şöbə Müdürü Sabir Qocayev daha ətraflı məlumatı verəcək. Xoş gördük. Xoş gördük, salamlayıram sizi. Bildiyiniz kimi, əlilliyi olan şəxslərin hüquqları haqqında Azərbaycan Respublikasının qanununa dəyişiklik edib. Bildiyiniz kimi, indiyə qədər qanunun 3.3-cü maddəsində müəyyənləşdirilirdi ki, əlillik nə vaxt qüvvəyə minir. Bu barədə, yəni tibbi sosial ekspert komissiyası qərar verildiyi tarixdən qüvvəyə minirdi və bəzi hallarda təkrar, məsələn, əlillik müddəti başa çatan şəxslər, onların təkrar əlinin qiymətləndirməsi müəyyən səbəblərdən gecikirdi, ya tibb müəssisələrindən göndəriş yazılırdı və yaxud da digər səbəblərdən əlillik müddətinin başa çatdığı müddətdən bir neçə ay sonra əlillik müəyyən edildikdə həmin şəxslərin həmin o bir neçə ay ərzində sosial ödənişləri, pensiyası, müavinətləri, təqaüdləri qanunvericinin tələbinə uyğun olaraq dayandırılırdı və cənab prezidentin sosial sahədə islahatların davamı olaraq, yəni ardıcıllığı olaraq belə bir qanun layihəsi təsdiqlənmişdir. 2 iyul tarixdən artıq qanun layihəsi qüvvəyə minmişdir və həmin qanunla əlillik müddəti başa çatdıqdan sonrakı 6 ay ərzində əgər şəxs yenidən əlilli olan şəxs hesab ediləcəksə, ötən müddət, əlillik müddəti bitdikdən sonrakı ötən o müddət bir neçə ay, 6 aya qədər olan müddət nəzərə alınır və həmin şəxslərin sosial ödənişləri ardıcıllı olaraq aparılacaqdır. Yəni bu layihə, bu qanunverici edilmiş bu dəyişiklik digər istiqamətdə edilmiş dəyişikliklərin məntiqi ardıcıllığıdır. Yəni sosial sahədə olan qanunvericinin təkmilləşdirilməsi tədbirlərindən biri kimi əhalinin çoxsaylı müraciətlərini nəzərə alaraq onların vəziyyətini yaxşılaşdırması yönündə atılmış növbəti addımlardan biridir.